Qəbələ rayonunda 1970-ci il təvəllüdlü Habil qardaşı həlatinə xəsarət yetirib. Qlobalnet telegraf-koma istinadən bildirir ki, hadisə rayonun Mıxlıqova kəndində baş verib. İş üzrə izahat verən Habil bildirib ki, Zərər çəkmiş Ələddin onun böyük qardaşıdır. Uzun müddətdir aramızda münaqişə var. Səbəbi ata yurdundan qalan torpaq sahələrinin onun ələ keçirmək istəməsi, meyvələrini yığması və istifadə etməsidir. Halbuki həmin torpaq sahələrinə özümün, bacılarımın, xatırənin, Nəcibənin, digər qardaşım Həsən ağanın da payları olmalıdır. Ələddin isə bütün torpaq sahələrinə iddia edir. Habilin dediyinə görə ötən iyulun 4-də saat təxminən 15-16 radələrində təkçi həmin bağ sahəsində şabalıqların yetişib-yetişmədiyinə baxmaq üçün gedib. Bağsa axına daxil olanda Ələddin bağda şabald ağacında təxminən 4-5 metr hündürlükdə şabadları çırparaq yerə tökdüyünü gördüm. Onun olduğu ağacdan təxminən 2 metr məsafədən keçərək digər şabald ağaclarına baxmağa getdim. Ələddin mənə nəsə demədi. Məni görüb görmədiyini bilmirəm.